Kartof bahalaşıb. Nə bahalaşıb? Nə ucuzdur ki, küs sənə başla. 50 manat götürüb marketə girirsin, 2 dənə şey alıb çıxırsan. Nə ucuzdur ki? Elə uşağın bir dənə əlin yumurtaya uzadıb, bir dənə elə cipsi götürməyə elə heç nə evin yıxıldı. Mən o bir dənə yumurtaya 3 kilo kartoş qalıram. 3 manat neçə qəpiyə? Heç nə. İçindən də bu boyda şey çıxır. Bu boyda qabı elə də böyüdüb qoyublar ara uşaqlar üçün yumurtalar təzə çıxıb. Hələ günü gündən də böyüdürlər ha. İçindən nə çıxsa yaxşıdır. Bu boyda, bu boyda. Balaca bir oyuncaq çıxır. Var yoxuna nəhlət. Heç nə. Qaba baxırsan, az qalırsan çaşqa əvəz işlədəsən. İçindən çıxan budur. Alma. Alma mağormur axı doğub qucağı balanda görəsən. Alma. Axı bir dəfə almalısan da. Elə də deyir alma. Seylərin qırılsın elə. Almamaq olur, uşaqdır. Tətər almayım. Elə bil 10 yaşında qızdı durum başa salıb ki, almıram. O da deyir, yaxşı, alma, əcəb edirsən. Yəqin pulun yoxdur, mama. Yaxşı, sonra alarıq. Az, bizimki başa düşmür, Nə? Vurur özün, sürtür. Almalısan, almalısan. Ondan istəyəm, mən ondan istəyəm. Mən nə deyə bilərəm, ay bacı? 100 dəfə başa salıram evdə. Əlivi heç nəyə uzatma. Axır vaxtlar sağ olsun, uzatmır. Gəldim necə qışqırdım sevdə, dayı ondan sonra uzatmır, yəqin ona görədir. Amma deyir, soruşur, almaq olar yoxsa yox. Yenə deyib pücü qoyur. Heç 10 yaşda başa düşmür. Məsəl üçün də, məsəl üçün. Azıq şəh boyda qızlar başa düşmür, balacalar nətər başa düşsün. Ana deyir ki, o fərsizdir. Ondan arvad saxlayan olmayacaq. O dalına şalvar ala bilmir. O zadın nəyinə gedirsən, ay qızmış. Qız deyir, yox, ay gedəcəm. Mənim üçün pul dövlət önəmli deyil. Kasıb da olsa sevirəm. Gedir məni kimi 2-3 aydan sonra deyə yiyə də qayıdır. Bacını üstsün. Böyük başa düşür, balaca da başa düşər.